Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Bəzi meyvə və tərəvəzlər düzgün qəbul edilmədikdə fayda yox, ziyan verir. Bu tərəvəzlərdən biri də soğandır. Əslində soğanın faydası ziyanından çoxdur. Amma elə xəstəliklər var ki, onlara soğan yemək qəti qadağandır. Bugün sizə soğanın faydalarından və ziyanlarından danışacağım. Üstəlik siz bu videoda hansı soğanın ziyansız olduğunu da biləcəksiniz. Diqqət ekrana. Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənib, şərh yazıb, kanalımıza abunə olmağı unutmayın. Soğanın faydalığı tərkibində bol miqdarda vitamin və mikroelementlərin olmasındadır. Məsələn, dəmir, kükürt, kalsium və flavonoidlər soğanın faydalı qidalar siyahısına daxil edir. Hələ 6000 əvvəl insanlar bu tərəvəzi tanıyırdılar. Qədim Yunanistanda soğan dərman bitkisi kimi istifadə edilirdi. Romada isə döyüşçülər hər gün soğan yeyirdilər. Belə düşünürdülər ki, o qorxmazlıq və güc verir. Amma getdikcə insanlar soğanın müdriklik və gümrahlıq mənbəyi olduğu qənaətinə gəldilər və gündəlik qida rasionuna əlavə etdilər. Qədimdə olimpiyadalarda iştirak edən idmançılar uzunmüddətli məşqlərə sinə gərməyin yolunu soğan yeməkdə görürdülər. Düzdür, müasir dövrümüzdə soğan sırf bu məqsədlərlə istifadə edilmir, amma o hər bir mətbəxin yaraşığıdır. Soğansız keyfiyyətli yemək hazırlamaq mümkün deyil. Bundan əlavə, soğanı həm dərman bitkisi, həm də kosmetoloji vasitə də saymaq olar. Soğanın faydaları bunlardır. Ürək və qan damar sisteminin sağlamlığını qoruyur. Tərkibindəki antioksidantlar ürək divarındakı soyuq dəyməni aradan qaldırır. Soğan aterosklerozun irəliləməsinin qarşısını alır. Qan təzyiqini sabitləşdirir. Mütəxəssislərin fikrincə gün ərzində 40-50 qram soğan yemək pis xolesterolun səviyyəsini aşağı salır. Damarlarda soyuq dəymə səbəbilə baş verən iltihablanmanı yox edir. Beləcə, tromblaşmanın qarşısını alır. Soğan insultun, infarktın və arteriyada yarana biləcək ən təhlükəli trombların risk faizini minimuma indirir. Alman alimləri müəyyən ediblər ki, hər gün bu möcüzəvi tərəvəzi yemək arterial təzyiqi 7% aşağı salır. Amma bir şeyi vurğulamaq istəyirəm ki, əgər ürək və qan damar sisteminizdə problem varsa, soğan tək başına o problemin öhdəsindən gələ bilmir. Odur ki, həkimə müraciət edin və soğanla yanaşı müəyyən edilmiş dərmanlardan da istifadə edin. Qrip, soyuq dəymə, rinit zamanı ən yaxın köməkçidir. Uşaqlığımızın resepti, tutulan buruna soğan iyilədilməsi. Soğan qoxusu nəfəs yollarını açır. Soyuq dəymədən əmələ gələn virus və bakteriyaları yox edir. Məsləhətdir ki, soyuq dəymənin və burun tutulmasının ilk etabında təzə soğan götürün, doğrayın. Onun qoxusunu gah burundan, gah da ağızdan içinizə çəkin. Narahatlığınız təxminən 20 dəqiqəyə yox olacaq. Bu proseduru gün ərzində 3-4 dəfə etsəz daha yaxşı olar. Böyrək xəstəlikləri müalicəsində effektlidir. Soğan xüsusilə kəskin və xroniki, aşağı sidik yollarının iltihabi xəstəlikləri uretrit zamanı faydalıdır. Bunun resepti isə çox sadədir. 3 çay qaşığı soğan qabığını götürün. 400 ml suda təqribən 1 dəqiqə qaynadın. Sonra ağzı bağlı qabda 30 dəqiqə soyumağa qoyun. İlıq halda gündə 3-4 dəfə. Hər dəfədə yarım stəkan içə bilərsiniz. Boğaz ağrısını kəsir. Angina və soyuq dəymə əleyhinə ən yaxşı vasitələrdən biri də bal qarışdırılmış soğan şirəsidir. Gündə 4 dəfə, hər dəfə 5 ml həcmində dərman vasitəsi kimi qəbul edilməlidir. Ballı soğan suyu soyuq dəyməni aradan qaldırır. Boğazdakı ağrı və qıcıqlanmanı yox edir. Üstəlik antibakterial effekt göstərir. Soğan ayaqlardakı spazmalar zamanı da köməyə çatır. Bir ovuc soğan qabığını blenderdan keçirin. 1 çay qaşığı götürüb suya qatın. 10-15 dəqiqə dibinə çökməsini gözləyin. Bu qarışımı yatmazdan qabaq için. Dırnaqlardakı göbələyi yox edir. Belə hallarda ayağınızı hər gün soğan qabığı ilə vanna etməlisiniz. Yenə də soğan qabığını suda qaynadın. Həmin suda ayaqlarınızı ən azı 20-30 dəqiqə saxlayın. Dırnaqlarınızdakı göbələk problemi yoxa çıxacaq. Bişmiş soğan öskürəyə qarşı. Bronxitə qalib gələn ən güclü vasitələrdən biri məhz soğandır. Soğanı hətta mədəsində soyuq dəymə olan insanlar da qəbul edə bilər. Şərab şüşəsini doğranmış soğan ilə doldurun. Ağzını bərk-bərk bağlayın. Üstünə xəmir yaxın və sobanın içinə qoyun. Qırmızı rəng alana qədər orada saxlayın. Sonra çıxarın və soyumasını gözləyin. Gündə 4 dəfə, 2 xörək qaşığı olmaqla yeməkdən sonra qəbul edin.
Xərçəngin əmələ gəlməsinin qarşısını alır. Hər gün soğan qəbul edən insanların, xüsusilə də mədə-bağırsaq xərçənginə tutulma riski azalır. ABŞ alimləri müəyyən ediblər ki, mütəmadi olaraq soğan yemək mədə xərçəngi riskini 22%, bağırsaq xərçəngi riskini isə 15% aşağı salır. Onkoloji xəstəliklərin müalicəsi zamanı da mikroelementlər və antioksidantlarla zəngin olan soğan faydalıdır. Soğanın tərkibindəki maddələr bədxassəli şişin böyüməsini əngəlləyir. Qanda şəkərin miqdarını aşağı salır. Gün ərzində 100 qram bu möcüzəvi tərəvəzdən qəbul etmək növbəti 4 saat ərzində qanda şəkərin səviyyəsini aşağı salır. Yəni soğan şəkərli diabet zamanı da orqanizmin dostuna çevrilir. Bu heyvanlar üzərində aparılan bir təcrübə zamanı alimlər tərəfindən təsdiqlənib. Soğan piyələnmənin də qarşısını alır və piyələnmənin 2-ci tip şəkərli diabetin əsas səbəblərindən biri olduğu artıq sir deyil. Soğan sümükləri möhkəmləndirir. Çin alimləri sübut ediblər ki, hər gün 100 ml soğan suyu qəbul etmək sümüklərdəki mineralları zənginləşdirir. Xüsusilə qadınlarda daha çox rast gəlinən osteoporoz zamanı soğan suyu müalicəvidir. Qadınlarda 50 yaşdan sonra menopauza başlayır. Bu da osteoporozun əmələ gəlməsini sürətləndirir. ABŞ alimlərinin fikrincə gündəlik soğan yemək sümükdəki mineralların 5% zənginləşməsi deməkdir. Soğan yemək sümüklərdəki qırılmaları 20% azaldır. Kişilərin sağlamlığının keşiyindədir. Soğan sonsuzluqla mübarizədə effektlidir. O spermatozoidlərin aktivliyini artırır. İddia etmək olmaz ki, soğan tək başına sonsuzluğa son qoymağa qadirdir. Amma o alınan müalicə ilə bərabər qəbul edilsə, nəticəyə tez çatmaq olar. Soğan prostat xəstəliklərinin əmələ gəlməsinə mane olur. Əgər xəstəlik varsa, müalicəsində effektlidir. Xüsusilə 40 yaşından sonra kişilər soğanı daha tez-tez yeməlidir. Gündəlik yeyilən soğan orqanizmi toksinlərdən təmizləyir, damarların elastikliyini artırır, sidik yollarını isə təmizləyir. Qadın orqanizminin qoruyucusudur. Tərkibindəki B qrupu vitaminləri, xüsusilə fol turşusu ilə soğan qadınlarda hormon balansını dəstəkləyir. Süd vəzi xərçənginin profilaktikasında önəmlidir. Metabolizmanı sürətləndirir. Menstruasiya zamanı ağrıları azaldır. Tərkibindəki C qrupu vitaminləri dərini tərabətləndirir. Saç və dırnaqların bərpasına kömək edir. Soğanın ziyanları və əks təsirləri. Ağızdan gələn pis qoxu. Soğan yeməyin yan təsiri özünü pis qoxu şəklində büruzə verir. Bunun qarşısını almaq üçün soğandan sonra cəfəri yaxud da qoz ləpəsi yeməlisiniz. Mədə-bağırsaqda pozğunluqlar. Bir qayda olaraq soğanı normadan artıq yedikdə xroniki qastriti, yaxud da pankreatiti olan insanlarda mədə-bağırsaq sistemində pozğunluqlar baş verir. Xroniki ürək çatışmazlığı zamanı yaxud da ürək işemik xəstəliyi zamanı soğan qəbulunun azaldılması məsləhət görülür. Soğan damarları təmizləyir və qan dövranını sürətləndirir. Bu da ürək işemik xəstəliyi zamanı ziyanda. Hamilə qalmaq üçün də soğan köməyə çatır. Dediyimiz kimi, soğan fol turşusu ilə zəngindir. Bu da dölün inkişafı üçün vacibdir. Tərkibindəki B9 vitamini dölün sinir sisteminin düzgün formalaşmasında faydalıdır. C vitamini körpənin immunitetini möhkəmləndirir. Hamilələrə və gənc analara məsləhət görülür ki, gündə ən azı yarım soğan yesinlər. Bəs necə eləmək olar ki, soğanın heç bir ziyanını görməyək? Düzgün istifadə edilərsə, hər şey faydalıdır. Gündə 150 qram soğan yeməklə orqanizmin A və C vitamininə olan ehtiyacını ödəyə bilərsiniz. Kalium, selen, maqnezium, kalsium, fosfor ehtiyaclarını da soğanla ödəmək mümkündür. Belə dostlar, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.